kimi. Unutturmağa çalışdıqları mahallardan biri Gərnibasar haqqında danışacaq. İrəvan xanlığının 15 mahalından biri olan Gərnibasar mahalı Ağrıdağ vadisində, İrəvan çuxuru ərazisində Araz çayının sol sahili boyu uzanan tarixi Azərbaycan ərazisidir. Mahal şimal-qərbdən Zəngibasar mahalı, yəni Zəngibasar rayonu, şimaldan Qırxbulaq mahalı, yəni Ellər rayonu, cənub-şərqdən və cənubdan Vedibasar mahalı, yəni Vedi rayonu. Nəhayət, cənub-qərbdən Araz çayı vasitəsilə Türkiyə ərazisi ilə həmsərhədidir. Gərnibasar 1591-ci ildə Osmanlı dövründə inzibati ərazi vahidi, İrəvan əyalətinin nahiyəsi kimi indiki Ermənistanda mövcud olan azərbaycanlıların yaşadığı mahallardan biridir. Gərnibasar 1826-1828-ci illər Rusiya-İran və 1828-1829-cu illər Rusiya-Türkiyə müharibələri nəticəsində Gərnibasar mahalında mövcud olmuş 95 kənddən 43-ü dağıdılıbdır. Dağıdılan kəndlərin demək olar ki, tam əksəriyyətinin adı türk mənşəlidir. Məsimli, Taytan, Bayraməli qışlağı, Qulaqsız, Zöhrablı, Kürtkəndi, Şəfiyabad, Kirbuzovand, Başgərni, Mürzük, Keyranus Ulya, Burduq, Gerkəc, Gilanar Sufla, Molla Əhməd, Qaqavuz, Şəhriyar, Heyranus Sufla, Şoğayib, Kərpicli, Abdallar, Qurbanqala Ulya, Qurbanqala Sufla, Ərtiz, Yappa, Əli Mərdan, Əli Qırağı, Ellicə, Buralan, Sultantəpə, Əzizli, Əli Sorki, Qalakəndi, Qarahacılı, Xıdırlı, Ədətli, Taraşköy, Əli Qızıl, Bulaqbaşı, Bayraməli kəndi, Purço, İmamverdi qalası, Tərəkəmələr. Ümumiyyətlə 1828-ci ildə Gərnibasar mahalında 52 kənd mövcud olubdur. Ağa Hamzalı, Cəbəçəli, Qaratəpə, Qaradağlı, Xarratlı, Boğamlı, İmamşahlı, Qaraqoyunlu, Göyləsər Ulya, Toxanşahlı, Şeyxzadəli, Tamamlı, Qarahəmzəli, Çiğdəmli, Başnalı, Uğurbəyli, Çiləxanlı, Böyükdəllər, Kiçikdəllər, Novruzlu, Qəmərli, Darğalı, Yuva, Məsimli, Beçazlı, Axund Buzovand, Artaşat, Qurbanqulu, Təpəbaşı, Dvin, Ayaslı, Qulaməli Buzovand, Doqquz, Yamancalı, Mihrablı, Ağcaqışlaq, Cənnətli, Ağbaş, İpəyli, Göyləsər Sufla, Arpava, Qaravəli, Aratan, Emincə, Aralıq, Ciftlik, Şirboğan, Bayburt, Gilanlar, Körpüqulağı, Göl, Köxt. Bu yaşayış məntəqələrində 1829-cu ilə kimi 4176 azərbaycanlı, 145 erməni yaşayıb. 1829-1830-cu illərdə əraziyə İrandan 5359 erməni köçürülərək azərbaycanlılar yaşayan kəndlərdə yerləşdirilib. Mahalın adı ərazidən axan Gərniçay çayının adından götürülüb. Gərnibasar mahalının istər dağlıq, istərsə də düzənlik hissəsi az qala bütün Gərnibasar ərazisini kəsib keçən və mahalın öz adını aldığı Gərni çayı tərəfindən iki yerə bölünürdü. Sonralar Gərni çayı adlanan bu çay öz mənbəyini mahalın dağlıq hissəsindən, Ağmanqan, Göcdağ, dağ silsiləsinin yüksək zirvələrindən götürürdü. İrəvan xanlığı Rusiya tərəfindən işğal olunduqdan sonra İrəvan qəzasının Gərni nahiyəsi Sovet dövründə 1930-cu il sentyabrın 9-undan Ermənistan SSR-nin Qəmərli, 1945-ci il sentyabrın 4-ündən isə Artaşat rayonu kimi mövcud olubdur. Bu ərazi 507 kvadrat kilometrdir və reliefinə görə bir-birindən kəskin şəkildə fərqlənən düzənlik dağlıq hissələrdən ibarətdir. Mərkəzi İrəvan şəhərindən 29 kilometr cənubda İrəvan-Naxçıvan Bakı dəmir yol xəttinin və İrəvan-Naxçıvan-Culfa avtomobil yolunun üstündə yerləşən Qəmərli qəsəbəsi 1961-ci ildən Respublika tabeli şəhər idi. 1987-ci ilin məlumatına görə Gərnibasar mahalının ərazisi indiki Ararat vilayətinin keçmiş Artaşat, yəni Qəmərli rayonunda bir Respublika tabeli şəhər, 13 kənd sovetliyi, ümumiyyətlə isə 40 yaşayış məntəqəsindən ibarət olubdur. Göründüyü kimi, ermənilərin yerli xalq olmaları özlərinin yazdığı saxta tarix kitablarından başqa heç bir tarixi arxeoloji mənbələrdə bu regionun heç bir maddi və mənəvi mədəniyyətində öz əksini tapmayıb. Zaman-zaman çirkin əməllərlə özlərinin məqsədlərinə çatmış kimi hiss etsələr də, amma daim narahatdılar. Çünki artıq zaman dəyişir. O yurdlara qayıtmaq üçün o yerlərin sahiblərinin qəlbində bir ümid işığı yanır. Əminik ki, bu işıq Qərbi Azərbaycanın hər tərəfini qaranlıqdan